Mənim səhərim çayla başlayır. Hansı çayla söhbət? Aha, onu qeyri ona gəldim. Çünki məsələn mən bu yay fəslində qara çay içməyi məsləhət görmürəm. Heç özüm də içmirəm. Məsələn, yaşıl çay içmək olar. Və yaxud da indi adamlar üstünlük verirlər soyuq çaylara. Məsələn, marketlərdə soyuq çaylar satılır. Ancaq səhər-səhər soyuq çay içmək lazım deyil. Məsələn, yaşıl çayı kəhliyyotu ilə dəmləmək olar. Yaşıl çayı, məsələn, qızıl gülün ləçəkləri ilə, qonçəsi ilə dəmləmək olar ki, gün ərzində özünüzü rahat hiss edəsiniz. Yəni, bildiyimiz kimi, qızıl gül təbii antidepresiyatdır. Yəni, gün ərzində sizi depresiya düşməyə qoymayacaq. Səhərlər kəsmik yemək olar. Yaxsız kəsmik, dietik kəsmik, səhər-səhər, məsələn, kəpəhli çörəklə bunu yemək olar. Və yaxud bir dənə soyutma yumurta yemək olar. Yəni, indi kimin orqanizmi nə cür öyrəşibsə. Ancaq belə bal da yemək olar, az bir qaşıq, bir çay qaşığı bal yemək olar. Yəni, yayda biraz allergiyalar çox olur, biraz diatezlər çox olur. Ona görə də çoxlu şirin qidalardan istifadə eləmək lazım deyil. Yəni, şirniyyat ümumiyyətlə ehtiyac yoxdur, çünki gün ərzində bu yanığı verəcək. Gün ərzində isə sonra, bütün gün ərzində, məsələn, insanlar özlərinə soyuq çay hazırlaya bilərlər və bunu da istifadə edə bilərlər. Məsələn, reyhandan qəşəng soyuq içki hazırlamaq olur. Reyhan çox faydalı bir göyərtidir. Məsələn, qədim şərqdə buna padşahların bitkisi deyirdilər və belə hesab edirdilər ki, reyhandan istifadə edən adamlar qocalmaz və həqiqətən də bu belədir. Çünki reyhan tərkibində antioksidantlar var, ona görə də belə hesab olunurdu ki, bunu bir növ sağlamlıq və cavanlıq bir içkisi, eliksiri adlandırırdılar. Yəni, bu həm də arıqlamağa kömək edir. Elə adamlar var indi yəqin ki, bizə baxanların arasında da var belə adamlar ki, artıq çəkidən əziyyət çəkirlər. Məsələn, reyhan piylərin parçalanmasını asanlaşdırır. Amma necə istifadə eləyək? Necə istifadə eləyək? Məsələn, adətə reyhanı necə istifadə eləyək? Məsələn, salat eləyirlər, ora doğrayırlar, bunu yiyirlər. Ancaq reyhandan bir içki də düzəltmək olar. Məsələn, çox gözəl bir çay alınır. Reyhan, limon, darçın. Yəni, bunu dəmləyirlər belə və soyuq halda da bundan istifadə eləmək olar. Zövqə görə biraz ora şəkərdən ya baldan nəsə əlavə eləmək olar. Çox gözəl, çox dadlı və çox faydalı bir içki alınır. Və yaxud deyək ki, Məkkə gülündən deyək ki, soyuq çay düzəldə bilərlər. Məkkə gülü də faraonların içkisidir, fironlar içkisidir. Yəni ki, bu da qədim Misirdə bundan ancaq fironlar istifadə eləyirdilər. Həm də deyək ki, biz də spironlardan geridə qalan olanlar deyirik də, biz də ondan istifadə edirik, düzdürmü? İmkanlar var, istifadə edirik. Bəli. Yəni, bax, bundan da turşməzə çox gözəl dadı var. Vitamin C orada, Məkkə gülündə, portağalda olduğuna iki dəfədə çoxdur. Onu da reseptini verək üçün. Antioksidantlarla bu da zəngindir. Yəni, istər reyhan olsun, istər də Məkkə gülü olsun. Bunlardan istifadə edən adamlar xərsəngə tutulma riski də azalır. Bunu da sadəcə olaraq Məkkə gülüdür, bunu da dəmləyirlər. Məsələn, bir stakana bir çay qaşığı hesabı ilə dəmlənir bu. Çox qəşəh rəngi olur, belə qırmızı rəngi olur. Buna qırmızı çay da deyirlər. Bax, bunu da soyudub, biraz ora, məsələn, yenə də zövqə görə darçın əlavə eləmək olar və yaxud da hil əlavə eləmək olar. İndi kim hansı ədvanı istəyirsə, ondan ora əlavə eləyə bilər. Hətta darçı Məkkə gülü ilə reyhanı bir yerdə dəmləyəndə çox möhtəşəm bir dad və möhtəşəm bir fayda alınır.